Xəbərə keçməzdən öncə kanalımıza abunə olmağı unutmayın. Rəmişin qardaşı qızını övladlığa götürdü. Bu sözləri açıqlamasında mərhum xalq artisti Rafiq Hüseynovun həyat yoldaşı Gülşən Hüseynova deyib. Rəmişlə ailə quranda 23 yaşım var idi. Heç zaman övladım olsun deyə düşünmədim. Mən Rəmişi o qədər sevirdim ki, heç balazad düşünmürdüm. Rəmişi sevirdim, yenə sevirəm, ölənə qədər də sevəcəm. Mən onu özümə övlad bilirdim. İndi Rəmiş yoxdur. Onun qardaşı qızı Günel xanımı övladlığa götürmüşəm. Elə körpəlikdən Günel xanım mənim əlimdə böyüyüb. Günel artıq mənim övladımdır. Onu mən övlad kimi qəbul eləmişəm. Qeyd edək ki, 1944-cü ildə Ağdam rayonunun Gülablı kəndində anadan olan Rafiq Hüseynov aprelin 5-də dünyasını dəyişib.